polis işləyirlər. Ona nə bilim bandanizmi də işləyir oğlu. İndi mən bunları qoymur, mənim uşağımın sirri açılmağa qoymurlar, ölümü tapılmağa. Mən deyirəm ki, mənim oğlumun ölümü tapılsın. Kanalımıza Ağsurayın Cəlayır kənd sakini Rüqiyyə Zeynalova müraciət edərək deyir ki, onun oğlu Feyruz Zeynalov 21 il öncə öldürülüb və artıq 21 ildir oğlunun qatilinin tapılmasını və cəzalandırılmasını istəyir. Şikayətçi onun oğlunun kimlərin öldürə biləcəyi ilə bağlı 7 ay bundan öncə prokurorluğa müraciət etdiyini, lakin heç bir nəticənin olmadığını deyir. Gözyaşlı ana bu işin araşdırılmasını və cinayətkarların cəzalandırılması barədə ölkə başçısı İlham Əliyevə və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Öldürüblər mənim oğlumu. 21 ildir mən oğlumu gətirəm. 7 ayda bundan qabaq mən gətirib prokurorluğa ərizə vermişəm. Mənim ərizəmə baxan yox, məni dindirən yox, danışdıran yox. Mən istəyirəm ki, mənim oğlumun ölümün aşkar olsun. Bunu da kim öldürüb? Bunu Əhmədov Salaməddin, Əhmədov Təranə, Dursanı Aliyev Zabul. Mən bunlardan şübhələnirəm. Şübhələnirəm bunlardan. Elə bu Zabuldan deyəndə ki, niyə görə şübhələnirsən? Ona görə şübhələnirəm. Mənim yoldaşım gedib qardaşımın öyündən telefonla, Zabulla, Bakı ilə danışıb. Deyib ki, görmüşəm. Oğlunuzu görmüşəm. Sonra Zabul qayıdıb kəndə gəlibdi. Deyib ki, demişəm ki, Zabul, deyir ki, Feyruzu görmüşsən, harada görmüşsən? Deyib ki, Bakıda görmüşəm. Mən indi məni itirməyinə görə Zabulun. İndi mən açıqlayıram ki, mənim oğlumu filankəs öldürüb mənim oğlumu. İndi mənim oğlumun birini öldürüblər. İndi əl atıblar qardaşıma, qardaşımın oğlanlarına, özümün böyük oğluma. Tez-tez hədələyirlər ki, Feyruzu öldürmüşük, dadını da batırıb, qanını da batırmışıq. İndi bunları da öldürəcək, qanın bunlarını da batırır. Kim deyəcək, salam, təranə. Ona Zabul, bak, bunlar deyir mənə. Mənim körpə uşaqlarım var, məktəbə gedirlər, 5 dənə, 6 dənə mənim nəvəm var. Hamısı körpə-körpə. Sabiyyənlər mənim nəvələrimin biri öləndə, o alacaq boynuna ki, mən öldürmüşəm onu. Mən indi xahiş edirəm ki, mənim hər tərəfli dərdimə çarə eləsinlər. 21 ildə daş da olsaydı, bala dillənərdi. Bu sağ dur, ölüb ki, yoxdur bu arada da. Ələkbər Sıraç gəldi bizə. Dedi ki, Axan əmi, bir həftəyə Allah qoysun, oğlun, ölümün, qalımın sənə deyəcəm. Elə oldu ki, bir həftə çəkmədi ki, Sıracı öldürdülər. Onun da qanın batırdılar. Mən xahiş eləyirəm Vilayət Eyvazovdan, İlham Əliyevdən mənim işimə, bu oğlumun ölüm işinə yaxşı yanaşsınlar.